Hər kəs sandıqsar. Bu gün sizlərlə Xırdanda yerləşən Heydər Parkına gəlmişik. Bu parkda yemək yiyəcəyik və yeməklərin dadına baxacaq. Burada 50 rəfiq restoranında əyləşdik. Burada yerdə oturmaq 25 manat depozit verilməlidir. Stollar isə depozitsiz, menüdə elə maraqlı bir yemək yox idi. Biz də pizza, kartoşka, fri yedik. Dostlar, indi pepsimiz gəldi, kartof fri gəldi, birazdan pizza gəldi, dadına baxaq. Qışa dolub. Dostlar, indi pizza gəldi, pizzanın dadına baxacaq. Çox qəşəngdir, dadını çox bəyəndim. Günümüzü xoş keçirmək üçün gəlmişdik, amma çıxanlar imkan vermədi ki, rahat yemək yer. Uzun sürən söz-söhbətdən sonra istirahatimizə davam etdik, amma keyfimiz pozulmuşdu. Dondurmamızı aldık, naneldi. Yeni təmirdən çıxmış parkı bəyəndim. Burada maraqlı vaxt keçirmək olardı. Məsələn, bu oyunda ətir qazandım. Sonra da fala baxan aparatda fala baxdırdım. Bir çox maraqlı oyunlar var idi. Bir daha gedərəm, mən soruşsa getmərəm. Çünki çıxanlar çox idi və narahat edirdim. Sağ olun, növbəti videolarda görüşərik. Abunə olub, like etməyi unutmayın.